Son trendlər göstərir ki, dünyada demokratik rejimlərin sayı azalır, əksinə isə avtoritar rejimlərin sayı daha da çoxalır. Adətən insanlar elə fikirləşir ki, konstitusiya olan ölkələrdə mütləq şəkildə hakimiyyət bölgüsü var, insan və hüquq azadlıqları mövcuddur və konstitusiyanın əsas məqsədi budur ki, demokratiyanı qorursun. Lakin biz avtoritar rejimlərin praktikasına baxanda görürük ki, avtoritar rejimlər kifayət qədər geniş şəkildə konstitusiyalardan istifadə edirlər və onların öz məqsədinə çatmaq üçün konstitusiya onlar üçün əsas alətlərdən biridir. İlk öncə onu qeyd edək ki, konstitusiya nədir? Konstitusiya müəyyən bir dövlətdə hakimiyyətin vəzifə və səlahiyyətlərini müəyyənləşdirən və eyni zamanda həmin dövlətdə insanlara müəyyən hüquqları tanıyan ən yüksək hüquqi normativ aktdır. Avtoritar rejimlər isə belə deyək də məhdud pluralizmi olan, hakimiyyətin bir nəfərdən və yaxud da bir qrupdan asılı olduğu, hakimiyyətin siyasi gücün, vətəndaşlar qarşısında hesabatlığının olmaması, yalnız tək bir partiyanın imtiyazlı olması, məmurların pozisiyalarının vətəndaşlardan deyil də daha çox hakim elitaya yaxınlığından və yaxud da liderdən asılı olması kimi xüsusiyyətlərdə görürük. Bu xüsusiyyətlərin hamısı və yaxud da bir neçəsi rejimin avtoritar rejim olduğunu deməyə bizə əsas verir. Bəs belə deyək, kifayət qədər gücü olan avtoritar lider üçün niyə konstitusiya yaratmaq bu qədər vacibdir? Konstitusiyalar bir neçə funksiya rolunu oynaya bilər. Məsələn, bu funksiyalardan biri ingiliscə operating menus adlandıran, Azərbaycan dilində fəaliyyət bələdçisi kimi tərcümə edə biləcəyimiz bir funksiyadır. Hər bir belə ki, rejimə, istənilən rejimə, istər demokratik olsun, istər avtoritar rejim, institutlar arasında koordinasiya etmə ehtiyacı var. Konstitusiya fəaliyyət bələdçisi rolunu oynamaqla institutlar arasında baş verə biləcək konfliktləri minimuma endirir. Belə deyək, hansı institutun hansı rol oynadığını, vəzifə və səlahiyyətlərini müəyyənləşdirir. Eyni zamanda minimum tələblər, məsələn, seçkilərin nə vaxt keçiriləcəyi, vəzifəyə hansı hallarda namizəd oluna biləcəyi, eyni zamanda icra hakimiyyəti, məhkəmə hakimiyyəti və qanunverici hakimiyyəti təsis edir. Konstitusiyalar operating manuals, belə deyək də, fəaliyyət bələdçisi rolunu oynamaqla, həmçinin də avtoritar rejimə onun maraqlarına uyğun olmayan siyasi oyunçuları kənarlaşdırmaq şansı yaradır. Məsələn, belə bir nümunə var ki, 2005-ci ildə ABŞ-ın təzyiqi ilə Hüsnü Mübarək konstitusiyada siyasi partiyalarla bağlı dəyişiklik etdi. ABŞ-ın tələbi belə idi ki, Misir çoxpartiyalı sistemə keçsin və Hüsnü Mübarək bir növ buna əməl elədi, dırnaq içərisində desək. Amma reallıqda partiyalarla bağlı elə bir maddələr qoyuldu ki, buna yalnız Hüsnü Mübarəkin partiyası cavab verə bilirdi və bu da avtomatik olaraq digər oyunçuları siyasi arenadan kənarlaşdırmış oldu. Və burada bizdən belə deyək də, əsas bir fərq çıxır ki, avtoritar rejimin demokratik rejimdən əsas fərqi siyasi arenanın digər oyunçular üçün əlçatan olmamasıdır. Digər bir funksiya isə billboard, Azərbaycan dilinə elan və yaxud da reklam kimi tərcümə edə bilərik. Konstitusiya kommunikasiya vasitəsi rolunu oynayır. Siyasi elitalar müəyyən bir ideoloji razılığa gəlirlər və bunu başqalarına eşitdirmək ehtiyacı duyurlar ki, konstitusiya bunun üçün çox gözəl vasitədir. Çünki ən yüksək hüquqi normativ aktdır və istənilən belə deyək də həm yerli, həm də beynəlxalq aktorlar ilk öncə dövlətin konstitusiyasına baxırlar ki, rejimin necə və hansı ideologiyanı təsbit etdiyini görsünlər. Elitalar bunu konstitusiyaya belə deyək, daxil etməklə digər kənar şəxsləri bununla məlumatlandırırlar. Kənar şəxslərə ölkənin vətəndaşları, dövlətin vətəndaşları, investorlar, donorlar və yaxud da digər xarici böyük güclər ola bilər. Xüsusən də avtoritar rejimlərdə siyasi kommunikasiya sıxışdırıldığı üçün avtoritar liderin davamlı olaraq öz reallıqlarını yaratmaq və qavrayışlar formalaşdırmaq ehtiyacı var ki, konstitusiya bir növ bunun üçün çox əhəmiyyətlidir. Orada davamlı olaraq narrativlər və rejimin ideoloji baxışı və s. qeyd oluna bilir. Bu siyasi diskursda bir növ nəyin məqbul olub olmayacağını digərlərinə göstərir və elan verir. Digər bir funksiya isə blueprint funksiyasını, yəni Azərbaycan dilinə plan olaraq tərcümə edə biləcəyimiz bir funksiyanı qeyd edə bilərik. Burada konstitusiya hazırki vəziyyətdə deyil də gələcək üçün
vədlər verir. Bu gələcək vədlərdə belə deyək də demokratiya keçidinin olacağı, sosial-iqtisadi hüquqların veriləcəyi kimi gələcəyə doğru müsbət baxışın formalaşdırılması ola bilər. Bunun üçün ən yaxşı nümunə 1917-ci ildə qəbul olunmuş Meksika konstitusiyadır. Meksika konstitusiyasında torpaq islahatı və eyni zamanda öz vətəndaşlarına iş, təhsil kimi sosial iqtisadi hüquqlar vəd edilirdi. Lakin torpaq islahının həyata keçirilməsi bir neçə 10 illik tələb edirdi və bu 40-cı illərdən sonra mümkün ola bildi. Sadəcə bu planların, belə deyək, vədlərin konstitusiyada təsbit olunması davamlı olaraq liderlərin bu vədlər ətrafında birləşməsi və onun ətrafında səfərbərliyin olmasına şərait yaradırdı. Çünki bu vədləri ignor edən lider siyasi bir karyerasını bir növ irəli gedə bilmirdi və vətəndaşlardan dəstək ala bilmirdi. Konstitusiyanın daha bir funksiyası isə window dressing, pəncərə bəzəyi kimi tərcümə edə biləcəyimiz bir funksiyadır. Məsələn, bu funksiyada sadəcə olaraq məqsəd rejimin əsl bir növ üzünü örtbasır etməkdir. Avtoritar rejim olmağına baxmayaraq konstitusiyada hakimiyyət bölgüsündən tutmuş insan hüquqlarına qədər çox geniş bir təsbitlər olur. Amma lakin bunu reallıqda tətbiq etmirlər və insanlar siyasi repressiyalardan tutmuş digər bir məhdudiyyətlərdən azadlıqlarını yerinə yetirə bilmirlər. Bunun üçün misal olaraq Şimali Koreya belə ən yaxşı nümunə kimi göstərə bilərik ki, onların konstitusiyasında hüquq və azadlıqlar mövcud, amma praktikada əməl olunmur. Avtoritar rejimlər bəs praktikada konstitusiyada necə istifadə edilir? İlk öncə onu qeyd eləyək ki, avtoritar rejimin konstitusiyasının olması onun ömrünü uzadır. Və lider davamlı olaraq bir növ adi konstitusiya yaratma prosesində əhalinin ehtiyaclarını öyrənir, həm də onun sosial ehtiyaclarına fikrini yayındıra bilir. Bundan başqa olaraq konstitusiyada seçkilərin, prezidentin səlahiyyətlərinin və yaxud da məhkəmə müstəqilliyinin qeyd olunması lider üçün həm daxili, həm də xarici siyasətini bir növ müəyyənləşdirməyə kömək edir. Davamlı olaraq məhdud seçkilərin keçirilməsi ona öz siyasi elitasını yeniləməyə, eyni zamanda potensial rəqiblərini müəyyənləşdirməyə kömək olur. Daha sonra rəqiblərin bir hissəsini repressiyaya məruz qoya bilər, digərlərini isə öz tərəflərinə çəkib məqsədləri üçün istifadə edə bilər. Bundan başqa ümumilikdə əhalinin sosial ehtiyaclarını da, əhalinin maraqlarını da seçkilər vasitəsilə müəyyənləşdirə bilər. Ancaq burada bir məsələ var ki, prezident səlahiyyətlərinin çox olduğu konstitusiyalarda avtoritar liderə qarşı müxalifətin vahid bir koalisiya altında birləşməyə adətən çox çətin olur. Çünki müxalifət bir növ partiyaların birləşməsi və vahid bir namizəd irəli sürmələri həmin namizədin qalib gələcəyi halda bütün bu prezident səlahiyyətləri ilə bütün verdiyi vədləri əməl etməyəcəyi narahatlığını yaradır. Çünki prezidentin səlahiyyətləri o qədər çox olur ki və elə bir institusional mexanizm olmur ki, prezidentin səlahiyyətlərini hər hansı bir şəkildə məhdudlaşdıra bilsin. Bundan başqa, məsələn, məhkəmənin yarım müstəqil məhkəmələrin olması avtoritara xaricdən investisiyanın cəlb edilməsinə xidmət eləyir və bir növ ümumi ölkənin iqtisadi vəziyyətinin inkişaf etməsinə töhfə yaradır. Amma bütün bunlara baxmayaraq, məsələn, avtoritar liderlər davamlı olaraq bunu yadında saxlamalıdırlar ki, konstitusiyada təsbit olunan istənilən maddələr bir gün onlara qarşı yönələ bilər və tarixdən belə bir təcrübələr var ki, konstitusiya demokratik keçid üçün tətik rolunu oynaya bilir.